Prokurorluq orqanlarında artıq ətraf mühitin qorunması sahəsində ixtisaslaşma sürətlə getdiyinə görə artıq belə bir qurumun da fəaliyyət göstərməsi bizə imkan verir ki, biz ekoloji sahədə hüquq pozmalara ciddi yəni nəzarət altında saxlayaq. Bu sahədə ölkə qanunvericiliyinin pozulması hallarının aşkar olunması üçün lazımı tədbirləri görək. Fərq etmir ki, bu pozuntuları kim törədir. Ölkə daxilində və ölkə xaricində bu hüquq pozmalar baş verə bilər. O baxımdan biz bu cür hüquq pozmalara ədalətli, obyektiv yanaşma nümayiş etdiririk və hal-hazırda Baş Prokurorun Cinayət Təqdimlər Kənar İcraatlar İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri, o cümlədən su hövzələrinin çirklənməsi ilə bağlı ümumi publika üçün mən ümumi terminlərdən istifadə edirəm. Suyun çirklənməsi ilə bağlı aidiyyəti maddələrin əlamətlərinə uyğun olaraq, yəni müşahidə olduğundan cinayət xarakterli məlumatlar araşdırılır. O cümlədən də Axtafa çay, deməli, Axtafayın çayının çirklənməsi və xüsusilə də Oxçu çayın və Araz çayının çirklənməsinə xüsusi diqqət yetirilir. Bu materiallar davamlı şəkildə araşdırılır. Azərbaycan aidiyyəti səlahiyyətli qurumları ilə, o cümlədən də Ədliyyə Nazirliyi, Səhiyyə Nazirliyi müvafiq ekspertlərin iştirakı ilə nümunələr götürülür. Bu cür materiallar təbii ki, toplanıb. Artıq burada kifayət qədər, yəni cinayət təqdiminin həyata keçirilməsi üçün əsaslar müəyyən edildikdə müvafiq tədbirlər görüləcək və hüquqi qiymət veriləcək.